Çininin cənubunda dünən baş verən təyyarə qəzası ilə bağlı yeni təfərruat üzə çıxıb. Mütəxəssislər hesab edirlər ki, hündürlüyün itirilməsi ilə G qüvvəsi ekipaçı sıradan çıxarıb və pilotlar quşlarını itiriblər. 10-20 saniyə arasında pilotlardan biri və ya hər ikisi özünə gələrək təyyarəni qəzadan xilas etməyə çalışmış ola bilər. Məlumatlar göstərir ki, təyyarə düşmə anında təxminən 10 saniyə dayanıb və qısa müddətə yenidən yuxarı qalxıb, daha sonra isə sürətlə enməyə davam edib. Beynəlxalq ictimaiyyətə olunan təhlükəsizlik kamerası görüntülərində təyyarənin burnu istiqamətində çırpıldığı anlar həm aviasiya dünyasını, həm də ictimaiyyəti şoka salıb. Onun necə bu formada yerə düşməsi böyük çaşqınlığa səbəb olub. Dağ açırpılan və böyük yanğına səbəb olan təyyarədəki sərnişinlərin və ekipaj üzvlərinin vəziyyəti ilə bağlı məlumat yoxdur. Digər tərəfdən uçuş məlumatlarında diqqət çəkici nəticələr ortaya çıxıb. Qəzaya düşən təyyarənin dəqiqədə bir neçə min fut aşağı enəcəyi gözlənildiyi halda, onun çox qısa müddətdə 30 min futdan çox aşağı endiyi qeyd edilib. Qəzanın səbəbini öyrənmək üçün qara qutunun axtarışları davam etdirilir. Qeyd edək ki, Çin avia şirkətinə məxsus bütün Boeing 737-800-lərin fəaliyyətinin dayandırıldığını bildirib. Xatırladaq ki, bazar ertəsi Çinə Eastern Airlines avia şirkətinə məxsus Boeing 737 sərnişin təyyarəsi Çinin uçuşo dairəsinin Ten rayonunda qəza yoğurub və meşə yanğınına səbəb olub. Təyyarənin göyərtəsində 123 sərnişin və 9 ekipaj üzvü olmaqla ümumilikdə 132 nefer olup.